Ermənistanın sabiq prezidenti Robert Kaçaryanın Ermənistan blokunun seçki qabağı kampaniyası zamanı baş nazir vəzifələrini icra edən Nikol Paşinyana qarşı aksiya keçirilib. Aksiya zamanı polislə iştirakçılar arasında ixtişaş olub. Nəticədə polis ən azı 10 nəfəri saxlayıb. Bundan başqa Ararat vilayətində Demokrat Partiyasının rəsmiləri seçicilərlə görüş zamanı polis tərəfindən saxlanılıb. Onların arasında partiya qərargahının rəhbəri də var. Demokrat Partiyasından baş nazirliyə namizəd Tigran Arzakansyan sosial şəbəkədə yazıb ki, məsələ ilə bağlı polis şöbəsinə getsələr də hələ ki cavab ala bilməyiblər. Paşinyanla Kaçaryan tərəfdarları arasında daha bir toqquşma gümrüdə olub. İnsident Paşinyanın Vətəndaş Müqaviləsi Partiyasının seçki kampaniyası zamanı qeydə alınıb. Tərəflər arasında mübahisə kütləvi davaya çevrilib. Ekspertlerin fikrincə seçki yaxınlaşdıqca tərəflər arasında gərginlik daha pik həddə çatacaq. Ermənistanda bugün seçki qabağı vəziyyət təbii ki, qeyri-sabit olaraq qalmaqdadır və gözlənilən odur ki, gələn həftənin əvvəllərindən başlayaraq həm Paşinyan, həm Kaçaryan, həm də digərləri bir-birinə qarşı ciddi şəkildə əllərində olan kompromatlardan istifadə edəcəklər. Çünki onlar çox gözəl bilirlər ki, birinin hakimiyyətə gəlməsi digərinin hakimiyyətdən qovulması ilə təkcə nəticələnməyəcək, eyni zamanda onun linç edilməsinə də gətirib çıxardacaq ki, sorğular da onu göstərir ki, əsas mübarizə Kaçaryan və Paşinyan arasında gedəcəkdir və əgər 3 ay əvvəl Kaçaryan 3% civarında əhali ona səs vermək istəyirdisə, bugün artıq respondentlərin 20%-nə qədər Robert Kaçaryanın, əgər 3 ay əvvəl 33%-dən çox Paşinyana səs vermək istəyirdisə, bugün artıq ona səs vermək istəyənlərin sayı təxminən 24-25% civarındadır. Lakin hələ 10 gün var və mən düşünürəm ki, Paşinyan son günədək əlində olan çox vacib resurslardan istifadə edərək məhz bir partiyanın, yəni mənim addımın partiyasının hökumətinin qurulmasına, qurulması istiqamətində əlindən gələni edəcəkdir. Belə bir siyasi qarışıqlıq fonunda Ermənistanda iyunun 20-si parlamentə növbədən kənar seçkilər keçiriləcək. Politoloqun fikrincə, Kaçaryan tərəfdarları Paşinyanı tənqid etsələr də, istər Qarabağ barədə, istərsə də Ermənistanın daxili sosial-iqtisadi problemlərinin həlli ilə bağlı heç bir proqram təqdim etmirlər. Yəni ayın 20-sində Ermənistan cəmiyyəti pislə ən pis arasında seçim etməli olacaq.